Rusiya sülhməramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. Bu barədə Rusiya Müdafiə Nazirliyinin Dağlıq Qarabağ münaqişəsi zonasında Rusiya sülhməramlı kontingentinin 7 iyul tarixində olan fəaliyyəti ilə bağlı məlumatında deyilir. 27 müşahidə məntəqəsində Rusiya sülhməramlıları gecə-gündüz vəziyyəti izləyir və atəşkəs rejiminə əməl olunmasına nəzarət edirlər. Atəşkəsə ümumiyyətlə bütün təmas xəttində hörmət edilir deyə nazirlikdən bildirilib. Rusiya sülhməramlıları vətəndaşların təhlükəsizlik hərəkətini təmin edirlər. Rusiya sülhməramlı kontingentinin mühəndis istehkamçı qrupları Dağlıq Qarabağ ərazilərinin minalardan təmizlənməsi üzrə işləri davam etdirirlər. Gün ərzində ərazinin 3 hektarı təmizlənib. Rusiya sülhməramlı kontingentinin məsuliyyət zonasında baş verə biləcək hadisələrin qarşısını almaq, səyləri koordinasiya etmək üçün Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahları ilə davamlı qarşılıqlı əlaqə saxlanılır. Qeyd edək ki, Rusiya Müdafiə Nazirliyinin açıqlamasında iyulun 6-sında erməni silahlı dəstələri tərəfindən Azərbaycan ordusunun bölmələrinin atəşə tutulması barədə də qeydlər yazılır. Eyni zamanda 6 iyulda Dağlıq Qarabağın Martini bölgəsində Ermənistan və Azərbaycan tərəfləri arasında atıcı silahların istifadəsi ilə bağlı bir hadisə qeydə alınıb. Bu müddətdə Azərbaycan tərəfinin verdiyi məlumata görə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu yaralanıb. Rusiya sülhməramlı kontingentinin komandanlığı hər iki tərəfin nümayəndələrinin iştirakı ilə araşdırma aparır. Xatırladaq ki, iyulun 6-sında saat 17:50 radələrində Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonunun Əlağalı kəndi istiqamətində yerləşən bölmələri atəşə tutulmuşdu.